Salam dəyərli izləyicilərimiz, Şahin TV-dən hər birinizi salamlayıram və mən bu günlərim Ağdam rayonu Xındırıstan ərazi nümayəndəliyinin Kəlbasayönlü kəndinə gəlmişəm və burada 20 sot məhəllənin içində yerləşən mini bir tikili ilə sizə tanış edəcəm. Ağdam rayonu Xındırıstan ərazi nümayəndəliyində yerləşən bağçanın düz yanında yerləşir. Yəni 200 metr məsafədə yerləşir bu gördüyünüz məhəllə və keçək sizi məhəllə ilə tanış edeyim. Və gördüyünüz kimi dəyərli izləyicilərimiz 20 sot məhəllənin içinə daxil olduq və burada belə bir tikili var. Tikilinin içində heç bir yaşayış yoxdur. Sadəcə olaraq boş tikilidir. Və kərpiçdən alan bir tikili gördüyünüz kimi. Və tikilimizin arxa hissəsində belə bir tikili var. 50 kimi istifadə olunur. Və həyətimizin ərazisi gördüyünüz kimi çox böyükdür. Sadəcə yaşayış olmadığı üçün ona görə məhəllə təmizlənməmiş bir formadadır. Gördüyünüz kimi dəyərli izləyicilərimiz. Hal-hazırda bu məhəllə əl yandırdan satılır. Qiyməti də çox münasibdir. Və gördüyünüz kimi dəyərli izləyicilər, məhəllənin yol hissəsi, yəni yol tərəf hissəsi hər tərəfi zabordur. Və həyətin ayağında bir dənə ayaq borusu. Gördüyünüz kimi meyvə ağacları da var. Hal-hazırda ot basır deyə həyəti dəyərli izləyicilərimiz təmizləmək lazımdır. Alan özü inşallah təmizləyəcək və qapıda belə bir dənə bidanə ağacı var və üstündə çox gözəl üzüm tənəyi var. Və dəyərli izləyicilərimiz, bu evlə, yəni bu məhəllə ilə bağlı hər hansı bir məlumatı almaq üçün bizim ekranda əlaqə nömrəmiz olacaq. Siz o əlaqə nömrəsi ilə əlaqə saxlayaraq, yəni bizlə əlaqə saxlayaraq məhəllə haqqında bütün məlumatları biz özümüz sizə çatdıracaq. Kim alırsa Allah çox-çox xeyir versin. Təşəkkür edirəm izlədiyiniz üçün.